Salam dostlar, hər vaxtınız xeyir olsun. Dostlar, bildiyiniz kimi gözəl bayramımız Novruz bayramı yaxınlaşır. Ona görə milli mətbəximizdən olan şəkərbura və paxlavanın xəmirini eləmək istəyirəm. İlk öncə paxlavamızı hazırlayıram. Bir porsiya üçün, yəni listimiz nə qədər gedir ona. 4 stəkan un, 150 qram əridilmiş yağ, 2 yumurta, 1 çimdik tuz atırıq, 1 xörək qaşığı xama, 1 çay qaşığı quru maya, 1 stəkan ilidırmış südü az-az tökürük, nə qədər gedirsə. Xəmirimizi qoyuruq biraz dincəlsin. Dostlar, indi də şəkər buramızı hazırlayıram. Yəni öz ailəmiz üçün yarım porsiya edirəm. Onun üçün 3 stəkan un, 150 qram ərinmiş yağı, yenə bir qaşıq quru maya, bir çimdik duz, bir paçka vanil, bir dolu olmayan qaşıq şəkər tozu, 2 yumurtanın sarısı, 1 suna xəmir edirəm. Bu formadadır, qalınlığı, qatılığı. Bunu da qoyaq soyuducuya. Yəni soyuducuya qoyanda xamir bərkir, üzünün naxışları bitir. Dostlar, işimiz tələsik olduğuna görə bizim uşaqlara süddü, biz yayma deyirik, süddü yayma, yəni düyünə. 1 litrdən artıq süddü, 3 stəkan su tökdüm.
dedi de. Tahta rördü. Kusadı mı? Hazır. Ne terdi? Yaxşıdır. Dadlıdır. Xəmirdən kətə, banan, siqaret, bir də limonçik etmək istəyirəm. Hamısının xəmirini eyni edirəm. Buna elə bir 2 porsiya edirəm. 10 stəkan un. Stəkan un. 500 qram yağdır. Bunu körkana çəkib maz eləyəcəm. Qatığa 2 çay qaşığı soda əlavə edib 10 dənə yumurta Bir dənə saxlayım üzünə vurmaq üçün. Soyucuya koyar. Kesin içeriz. 30 gramlı mı yapıyoruz? Onda. Thank you.
Love it.